Salam, mən Məmmədov Poladın valideyni Orucova Güləndəm. İlk dəfə sosial şəbəkələrdən EG dərsanələrinin uğurlarını izlədim, Malik müəllimin uğurlarını izlədim. Uşaqların danışığından başa düşdüm ki, Poladı burada hazırlığa qoya bilərəm və yanılmamışam da. Çox razıyam hazırlıqlardan. Nəticələrdən sonuna qədər bizimlə olduqları üçün təşəkkür edirəm. Qeydiyyatlarda, qarşılamada, Türkiyədə qarşılanmasından hamısına, axıra qədər bizimlə olduğuna görə çox təşəkkür edirəm. Sizi də EG dərsanələrində hazırlığa gəlməyinizi tövsiyə edirəm.